6 il azadlıqdan məhrum olunan Kanal 13 internet televiziyasının icraçı direktoru Əziz Orucun səhhətində problem yaranıb. Məlumatı məhbusun həyat yoldaşı Lamiyə Orucova verib. Lamiyə Orucova martın 26-sında Əziz Orucovla görüşüb və ötən gündə telefonla danışdıqlarını deyib. Lamiyə Orucova bildirib ki, Əziz Orucovun böyrək ağrıları təzyiqini qaldırır və döş qəfəsində ağrıları var. Eyni zamanda ürəyində də problemlər yaranıb. Azadlıqda olanda onun səhhətində heç vaxt problem yaşanmayıb. Yalnız ciddi olmayan xroniki böyrək çatışmazlığı vardı. Onu da ot dəmləməklə nəzarətdə saxlayırdıq. Böyrəklərin normal süzmədiyindən dərman qəbul etmək olmaz. Lamiyə Orucova qızılxaç və ombudsman aparatına müraciət etdiyini deyir. Bir daha həbsxana rəhbərliyinə müraciət edəcəm və bazar ertəsi rəislə görüşüb məsələni qaldıracam. O bildirir ki, Əziz Orucov həbs olunan zaman tibbi yoxlanışdan keçib, amma sonra olmayıb. Yaxın günlərdə yenidən telefonla əlaqə saxlayacam. O zaman durumunu daha da əhatəli öyrənəcəm. Əziz Orucov 2017-ci ilin mayın 2-sində polisə müqavimət ittihamı ilə saxlanılıb. Ona 30 sutka inzibati həbs cəzası verilib. Azadlığa buraxılmalı olduğu gün iyunun 10-də Baş Prokurorluğun Ağır Cinayətlərə Dair İşlər üzrə İstintaq İdarəsində barəsində cinayət işi başlanılıb. Ona Cinayət Məcəlləsinin 192-ci və 308-ci maddələri ilə ittiham verilib. Elə həmin gün Nəsimi rayon məhkəməsinin qərarı ilə onun barəsində 4 aylıq həbs qəti imkan tədbiri seçilib. Əziz Orucov ittihamları qəbul etmir. Kanal 13 internet televiziyası 2008-ci ildən fəaliyyət göstərir. İnternet televiziyasının təsisçisi bir neçə ildir ki, Almaniyada yaşayan Anar Orucovdur. 5 il müddətinə azadlıqdan məhrum edilmiş 7 gün az portalının redaktoru Cavid Şirəliyevin anası Zahirə Şirəliyeva oğlunun işinin nəzarəti altına alınması və onun azad edilməsinə yardım etməsi xahişi ilə Baş Prokuror Zakir Qaralova müraciət edib. Cavid Şirəliyev 22 may 2016-cı il tarixində Gəncə Ağır Cinayətlər Məhkəməsi tərəfindən hədələmə yolu ilə rüşvət tələb etmək ittihamı ilə mühakimə olunub. Şirəliyev 30 avqust 2014-cü il tarixində Daxili İşlər Nazirliyinin əməkdaşları tərəfindən saxlanılıb və mütəşəkkil cinayətkarlığa qarşı mübarizə baş idarəsinə aparılıb. Jurnalistin anası hesab edir ki, oğlunu hüquq mühafizə orqanları ilə gizli əməkdaşlıq eləyən Xankişiyeva Şəfiqə İsmail qızının şikayəti əsasında həbs edilib. Ana qeyd edir ki, 2017-ci ilin avqustunda Ali Məhkəmə hökmü ləğv edib və işi apellyasiya məhkəməsinə qaytarıb. Amma Gəncə Apellyasiya Məhkəməsi artıq 7 aydır əsassız olaraq işə baxılmasını uzadır. Dövlət ittihamçısı qərəzli olaraq iclasın təxirə salınması təklifi ilə çıxış edir. Oğlumun həbsdə saxlanmasının əsassız olaraq uzadır deyə Zahirə Şirəliyeva bildirib. Sonda o Qaralovdan işi ciddi nəzarəti altına götürməyi və oğlunun azad edilməsinə yardım etməyini xahiş edir. Əfqan Muxtarlının məhkəməsi təxirə salınıb. Bu barədə xəbəri Facebookda jurnalistin vəkillərindən Elçin Sadıqov paylaşıb. Onun sözlərinə görə Şəki Apellyasiya Məhkəməsindən zəng vurub prosesin təxirə salındığını deyiblər. Dövlət ittihamçısının prosesdə iştirak edə bilməyəcəyi səbəbindən məhkəmə qeyri-müəyyən müddətdə təxirə salınıb. Əfqan Muxtarlının növbəti məhkəmə prosesi aprelin 3-də saat 10-da təyin olunmuşdu. Jurnalistləri təhqir etdiyi deyilən Coğrafiya İnstitutunun direktoru Akademik Ramiz Məmmədovun işinə rəyasət heyətinin iclasında baxılacaq. Bu barədə Azərbaycan Milli Elmlər Akademiyasının İctimaiyyətlə Əlaqələr və Elmin Populyarlaşdırılması İdarəsinin rəhbəri Zülfiqar Fərzəliyev deyib. Onun sözlərinə görə iclasda Ramiz Məmmədovla bağlı qərar veriləcək. AMİA-nın prezidenti Akif Əlizadə akademiki kəskin şəkildə məzəmmət edib. Bildirildi ki, onun mövqeyi akademiyanın mövqeyi deyil. Onunla bağlı rəyasət heyətinin icrasında son qərar veriləcək. Qeyd edək ki, Coğrafiya İnstitutunun direktoru Ramiz Məmmədov jurnalistlərin ünvanına təhqiramiz fikirlər söyləyərək onları bezdar, savadsız, heç nəyə yaramayan adlandırıb. Bununla yetinməyən akademik jurnalistlərə küçük deyib. Aprelin 3-də Bakıda məcburi köçkünlərin məskunlaşdığı binada yanğın baş verib. Fövqəladə Hallar Nazirliyi bildirir ki, yanğın hadisəsi Sabunçu rayonu Pirşağı qəsəbəsindəki Gilavar sanatoriyasının ərazisində qeydə alınıb. Hazırda fəaliyyət göstərmədiyi bildirilən sanatoriyanın binasında məcburi köçkünlər məskunlaşıb. 3 mərtəbəli korpusun 1-ci mərtəbəsində baş verən yanğının əsasən 2 otağı əhatə etdiyi bildirilir. Yaşayış otaqlarından köməkçi tikilinin, habelə zirzəmidəki əşyaların yandığı vurğulanır. Nazirlik yuxarı mərtəbələrin tüstüləndiyini, 55 sakinin təxliyə edildiyini, binanın yanğından mühafizə olunduğunu bildirir. Yanan otaqlarda məskunlaşan köçkünlərin köçürülüb-köçürülməyəcəyi bilinmir. Yanğının baş vermə səbəbi isə açıqlanmayıb.
Bakıda məhkum xəstəlikdən ölüb. Hadisə Pensioner Xidmətin müalicə müəssisəsində qeydə alınıb. Orada saxlanılan Rövşən Balaqardaş oğlu Hüseynov xəstəlikdən dünyasını dəyişib. Qeyd edək ki, Rövşən Hüseynov Kənd Təsərrüfatı Nazirliyi Afrolizing Açıq Səhmdar Cəmiyyətinin Salyan filialının rəhbəri işləyib. Rövşən Hüseynov 2015-ci ilin mart ayında İrandan Azərbaycana qaçaqmalçılıq yolu ilə küllü miqdardan narkotik keçirməkdə ittiham olunaraq saxlanılıb. O, həbs olunandan sonra tutduğu vəzifədən azad olunub. Müxalif ictimai fəal Fatimə Mövlanlının 2 gündür yoxa çıxdığı bildirilir. Yaxınları martın 31-dən etibarən ondan xəbər ala bilmirlər. Azərbaycan Xalq Cəbhəsi Partiyasından Turana bildiriblər ki, Fatimə Mövlanlı martın 31-də Demokratik Qüvvələrin Milli Şurasının Müsavat Partiyası ilə birgə etiraz aksiyasında iştirak edib. O, martın 31-də yoxa çıxıb. Bütün yaxınlarla əlaqə saxlansa da, onu gördüm deyən yoxdur deyə partiyadan bildiriblər.